1990-cı il. Ermənistanda Patrosyanın rəhbərlik etdiyi yeni hakimiyyət artıq işğalçı niyyətlərini gizləmirdi. Ermənistan Sovetin tərkibində olsa da, müstəqil siyasət yeridir və müstəqil silahlı qüvvələrini istifadə edirdi. Azərbaycana isə eyni imkanlar verilmirdi. Sovet imperiyasında baş verən siyasi böhranın yaranması və dövlət çevrilişi vəziyyəti kökündən dəyişdi. Moskva regionlar üzərində nəzarəti itirdi. 1991-ci il dekabrın 26-sında Sovet İmperiyasının süqutu rəsmiləşdi. Artıq Azərbaycan və Ermənistan iki müstəqil dövlət oldular. Azərbaycan, Rusiya-Ermənistan ittifaqına qarşı torpaqlarını qorumaq uğrunda müharibə etmək məcburiyyətində idi. Azərbaycan silahlı qarşıdurmaya tam hazır deyildi. Hərbi birləşmələr yox dərəcəsində idi. Fevralın yarısına dək ermənilər Şuşa-Xocalı yolu və Şuşanın ətrafındakı yaşayış məntəqələrini ələ keçirdilər. Xocalı şəhəri tam mühasirəyə alındı, həmçinin hava nəqliyyatı vasitəsilə əlaqələr də kəsildi. Fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı dəstələri Xocalı şəhərini və yaxınlıqda yerləşən aeroportu zəbt etdilər. Xocalı, Ağdam-Şuşa və Xankəndi-Əsgəran yolu üzərində əhəmiyyətli mövqeyə malik idi. Xocalı soyqırımı zamanı 613 dinc əhali, 63 uşaq, 106 qadın, 70 yaşlı qətlə yetirildi. Adın nədir? Ləfxan. Ləfxan, haradansan sən? Hansı kənddənsən? Daşbıraqdan gəlmişdim. Necə oldu, niyə gəldiniz? Niyə çıxdınız kənddən? Ermənilər qovdu. Ləfxan, əyaqva nə olub qızım? Meşədə qaçandı oldu. Nə oldu əyaqva? 3 gün qarın içində qaldı. Bu günə qədər 150 nəfər Xocalı sakininin taleyi hələ də bilinmir. Ermənilər Xocalı üzərinə hərbi əməliyyatlar keçirmək məqsədi ilə hücum etməmişdilər. Onların məqsədi dinç əhaliyə divan tutmaqdan ibarət idi. Onlar yaxşı bilirdilər ki, Xocalıda hərbi qüvvə azdır. Ermənilər Xocalıdan sonra dayanmadı. Şuşa və ətrafına zərbələr endirməyə başladı. Roşan.
Sıman ile onu bu hafta da vermeyeceğim. Ha? Ha? Peki be, hamzı kasır bir kez daha. Sıcak karnı gel. Oğlu ortaya onun da hemen. Çok sen sattım onu ha. Benden Saddam'ı da olur oğlum. Anı, çağır. Ha, Selim. Bunlar ki. Adam ne sahip sen değilsen Çin efendim. Adam ne yapıyor? Sakumlu atmışsın. Hadi sen şey yapın. Aydın gelmedi. Aydın anı. Bu əməliyyatlarda Rusların ermənilərə kömək etdiyini gördükdən sonra Rus hərbi hissələrinə qarşı münasibəti kəskinləşdi. Ona görə də Rusiya qoşunlarını Azərbaycandan çıxarmağa başladı. 1992-ci ildə Ermənistan hərbi qüvvələri Şuşa istiqamətində cəmləşdirildi. Bakıda baş verən siyasi hadisələr ortaya mənfi təsir göstərirdi. Ermənilər də bundan istifadə edirdi. Ermənilər mayın 7-sində axşam Şuşa üzərinə hücuma başladı. Ağır döyüşdən sonra ordu və könüllülərdən ibarət Azərbaycan dəstəsi Laçına doğru geri çəkilməli oldu. Hər iki tərəfdən 250-yə qədər adam öldü. Bir neçə gündən sonra ermənilər Laçına da hücum etdi. Bu hadisədən sonra Azərbaycan Xalq Cəbhəsi hakimiyyəti öz üzərinə götürdü. İsa Qəmbər parlamentin sədri Əbülfəz Elçibəy prezident seçildi. Azərbaycan Respublikası prezidentinin səlahiyyətlərini vicdanla həyata keçirəcəyimə, Azərbaycan Respublikasının konstitusiyasını və qanunlarını dönmədən əməl edəcəyimə, vətənimizin suverenliyini və ərazi bütövlüyünü göz bəbəyi kimi qoruyacağıma, Azərbaycan Respublikası vətəndaşlarının hüquq və azadlığının keşiyində duracağıma, xalqın yüksək ehtimadını doğrulacağıma and içirəm. Artıq müharibənin ən qızğın vaxtları idi. Əsgəran şəhəri yaxınlığındakı 6 kənd işğaldan azad edildi. Azərbaycan ordusu dayanmadı və Ağdərəni də işğaldan azad etdi. Erməni rəhbərliyi əks hücumlardan qorxub, rusları məsələyə qarışmağa razı sala bildi. Rus döyüş vertolyotları azərbaycanlılara ağır zərbələr vurdu. Bundan sonra Azərbaycan irəliləməyi dayandırdı. Yastığımız məzar daşı, yorğanımız qar olsun. Biz bu yoldan dönər olsam, namus bizə har olsun. Yastığımız məzar daşı, yorğanımız qar olsun. Biz bu yoldan dönər olsam, namus bizə har olsun. Nə gözəldir ölmək bizə sevgili vətən üçün. Yanar ürək yurd eşqilə daima için için. Nə gözəldir ölmək bizə sevgili vətən üçün. Yanar ürək yurd eşqilə daima için. Başiləli, hey! Başiləli, Azərbaycan əskəri, dönməkdir, hey!